təcavüz edən düşmənlərə qarşı İran İslam Respublikası həmişə özünün təmiz, möhtəşəm simasını göstərib. Məsələn, biz bunu Dağlıq Qarabağ istiqamətində gedən döyüşlərdə görmüşük. Araşdırmalar getmir. Bu müharibədə, Azərbaycana qarşı edilən təcavüzdə, erməni təcavüzündə və bu müharibədə İran vətəndaşları da Azərbaycanlıların yanında olub. Nə üçün? Çünki İran vətəndaşları müharibənin nə olduğunu dərk ediblər. İraq-İran müharibəsində. Oradan müharibədən qopub bizə yardıma gələn onlarla İran vətəndaşı olub. Onların içində Fars olub, Azərbaycanlı olub, yəni Kürd olub. Bütün bunlar hamısı qeydiyyatdadır. Biz araşdırma apardıq. Xocalı faciəsinin törədilməsində iştirak edən ermənilərə qarşı vuruşmada Azərbaycanlıların yanında İran vətəndaşları da olub. 11 nəfərin qəbrini biz artıq əldə etdik, tapdıq. Bugün onların bir neçəsi elə Xocalı ərazisində, Laçında, Kəlbəcərdə, Qubadlıda və Xankəndi istiqamətində. Və biri də Şuşada. Yəni bu adamlar